Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın, mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən, arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bu günlərim yenə sizin qarşınıza təhsil bələdçiniz, mən Cavid Əhədov gəldim. Yayın qızmar günəşinə baxmayaraq, ilin sonuna baxmayaraq, bu o demək deyil ki, biz təhsilimizi elə burada yarımışıq qoymalıyıq. Xeyir, gələcəkdə toplayacağımız savad üçün elə yay ərəfəsində də biz hazırlaşmalıyıq, yeni-yeni məkanlar seçərək, hətta xaricdə təhsil üçün müraciət belə etməliyik. Odur ki, hər zaman ənənəmizə sadiq qalaraq keyfiyyətli təhsil və keyfiyyətli təhsil tədris edən təhsil ocaqlarından danışmağa gəldik. Bu günlərimdə studiyamızda gözəl qonaqlarımız var. Həm söhbətlərimlə sizi tanış etməzdən öncə istərdim tanıtım çarxını izləyək, geri dönək. Marmara Qrup Xaricdə Təhsil Mərkəzi 2011-ci ildən bəri fəaliyyət göstərən Azərbaycanın ən böyük təhsil şirkətlərindən biridir. Hər il yüzlərlə tələbənin Türkiyə, Avropa, Amerika Birləşmiş Ştatlarında təhsil almasında xidməti olan Marmara Qrup şirkətinin əsas hədəfi insanlara keyfiyyətli və etibarlı xidmət verməkdir. Bunun üçün fəaliyyət göstərən komandamız xaricdə təhsil almış peşəkar kadrlardan təşkil olunub. Abituriyent və tələbənin qəbulundan sonra onun bütün sənədləşmə, miqrasiya və qarşılanma xidmətini verən mərkəzimiz bunun üçün dünyanın bir sıra ölkələrində nümayəndəlikləri malikdir. Hər zaman güvən prinsipini öndə tutan Marmara Qrup bizə müraciət edən valideyn və tələbələrin etimadını qazanaraq fəaliyyətini günü-gündən genişləndirməyə davam edir. Sizin də xaricdə təhsil seçiminiz Marmara Qrup olsun. Marmara Qrup, hər zaman sizinlə. Hörmətli izləyicilərimiz, tanıtım çarxından da bəlli olduğu kimi bu günlərin bizim studiyamızın qonaqları elə Marmara Qrup xaricdə təhsil şirkətinin nümayəndələridir. Həm söhbətlərimlə sizi həmən tanış etmək istərdim. Xaricdə təhsil üzrə mütəxəssisimiz Nigar xanım Məmmədli, xoş gəlib, səfa gətirmişsiniz. Və eyni zamanda xaricdə təhsil üzrə mütəxəssis Günel xanım Bilalova, xoş gəlib, səfa gətirmişsiniz. Marmara Qrup haqqında bizim izləyicilərimiz, yəni bizə baxan valideynlərimiz agah olmaq istəyir, Marmara Qrupu tanımaq istəyir. İstərdim Nigar xanım, siz Marmara Qrup haqqında bir ətraflı məlumat verəsiniz. Təbii ki. Marmara Qrup xaricdə təhsil şirkətidir. 7 ildən bəri fəaliyyət göstərir. Kadrlarımız peşəkar mütəxəssislərdən, xaricdə təhsil almış peşəkar mütəxəssislərdən ibarətdir. Bizim xidmətlərimizə nə daxildir? Yəni, daha səmimi desək, valideynlərin, tələbə namizədlərin harada oxuyum, necə gedim, harada qalım, bu kimi suallarını rahat şəkildə cavablayan, cavab tapan, istiqamətləndirən, yollarına işıq olan bir şirkətdir. Və bizim xidmətlərimiz bununla da bitmir. 4 il boyunca, 5 ildirsə 5 il boyunca, tibdirsə 6 il boyunca onların yollarını izləyirik, problemlərində köməkçi oluruq, dost oluruq, necə deyim, məsləhətçi oluruq. Bunlardan ibarətdir xidmətlərimiz. İstədikləri zaman müraciət eləyə bilərlər, sevə-sevə onlara məmnuniyyətlə xidmət göstərərik. Təşəkkürlər Nigar xanım. İzləyicilərimizin diqqətinə çatdırmaq istərdim ki, Marmara Qrup Azərbaycanda Bakı şəhərində 2 iyun tarixində möhtəşəm bir imtihan tərtib edəcəkdir ki, YÖS imtihanının sınaq imtihanını keçirəcək və hədiyəli şəkildə öz qaliblərini də hədiyələndirəcəkdir. Deməli, birinci, ikinci və üçüncü yerin qaliblərinə çox böyük bir məbləğdə hədiyələr gözləyir. Birinci yerin qalibinin hədiyələrini sadalamaq istərdim ki, 4 il ərzində, yəni bütün bakalavr təhsili boyunca, istər magistr təhsili boyunca bütün təhsil haqqından tutmuş, miqrasiya xərclərindən bütün yataqxana xərcləri, yəni nə qədər rüsum ödəniləcəksə hər birini Marmara Qrup öz öhdəsinə götürür və eyni zamanda birinci yerin qalibinə də il ərzində gediş-gəliş biletləri ilə də təmin edir imtihanda iştirak etmək üçün efir əsnasında sizə təqdim edəcəyimiz Marmara Qrupun əlaqə vasitələrindən istifadə edin ki, studiyamızda mövzu olaraq işıqlandıra bilmədiyimiz hər hansı bir mövzudan sualınız yaranarsa,
zəng vurub ətraflı cavabınızı alma şansını əldə etmiş olacaqsınız. Niyə görə Marmara qrupu biz seçməliyik? Yəni bizlərə Marmara qrupu nəyi vəd edir ki, biz Marmara qrupu seçməkdə tərəddüd etməməliyik? Marmara qrup 7 illik təcrübəsi ilə artıq bizlərə tam qəbul, 100% qəbul təminatı verir və eyni zamanda burada qarşılama xidməti, yataqxanaların, kirayə evlərin tapılması da daxildir, bu xidmətlər daxildir. Hı-hı. Və 7 illik təcrübəmiz olduğu kimi eyni zamanda dünyanın 165 universiteti ilə əməkdaşlığımız var. 64 biznes tərəfdaşımız var və eyni zamanda 85 ayrı təhsil müəssisəsi ilə əməkdaşlığımız var. 37 ölkə daxilində regional ofislərimiz mövcuddur. Dünyanın ən populyar, ən qabaqcıl, ən reytingli universitetlərində təhsil almaq istəyən tələbələr bizə güvənə bilərlər, bizim təcrübəmizə və vədlərimizə güvənə bilərlər. Təbii ki, sadaladığınız nəticələriniz artıq uğurunuzdur. Çünki o qədər gözəl məqamlara toxundunuz ki, hər zaman bu yolda uğur diləyirik. Lakin istərdim ki, Türkiyədə təhsil almaq istəyən, yəni namizədlərimizə, abiturientlərimizə, belə deyək də, mütəmadi olaraq bizi izləyənlər artıq bilir ki, attestatla da təhsili Marmara qrup təşkil edə bilir və bu yöndə də köməklik göstərir. Lakin attestat da deyil də, hər hansı bir imtihan yolu ilə bakalavr səviyyəsinə və yaxud da magistr səviyyəsinə qəbul mümkündürmü? Hansı imtihanlardan keçməlidirlər? Nigar xanım. Bəli, dediyiniz kimi daha öncəki çıxışlarımızda biz attestatla qəbulda ətraflı şəkildə məlumatlandırdıq izləyiciləri. İndi hal-hazırda həm də o dönəm gəlmişkən, o ərəfə gəlmişkən o imtihanlardan bəhs edeyim ki, hansı ki onlarla da mümkündür Türkiyədə təhsil almaq. Türkiyədə ümumən bakalavr təhsilinin 3 növ qaydası var, qəbul qaydası var. Birinci YÖS imtihanı, SAT imtihanı və ikinci olaraq SAT imtihanı, üçüncü olaraq da attestatla qəbul. Bugün daha çox SAT və YÖS imtihanı haqqında məlumatlandırmağa çalışacaq izləyiciləri ya da tələbə namizədlərini hansı ki getmək istəyirlər, onların incəlikləri nədir, nədən ibarətdir, qəbul şərtləri və s. Günay xanım, istərdim SAT imtihanı haqqında ümumi bir məlumat verəsiniz ki, bizi izləyən izləyicilərimiz də SAT imtihanının nə olduğunu anlamış olsun və necə müraciət olunacağını da artıq bilsinlər. Buyurun. Böyük məmnuniyyətlə. SAT imtihanı Avropada, Amerika Birləşmiş Ştatlarında, Kanadada və digər ümumiyyətlə Avropa ölkələrində tələb edilən bir imtihan növüdür. Hansı ki, SAT imtihanı iki cür olur. SAT 1 imtihanı var və SAT 2 imtihanı var. SAT 1 imtihanı daha çox reasoning based olur. SAT 2 imtihanı isə subjekti, yəni fənlərlə bağlıdır. SAT 1 imtihanında 3 hissədən ibarət olur. Bunlar riyaziyyat hissəsi, critical reading hissəsi və writing hissəsidir. Riyaziyyat yəni, hissəsində riyaziyyat, həndəsə, yazmaq və oxumaq. Bəli, oxumaq və yazmaq, inşa yazmaq lazımdır. SAT 1 imtihanını, ümumiyyətlə SAT imtihanlarını ingilis dilində intermediate, yəni orta səviyyə olmadan bu imtihanları vermək olmaz. Çünki imtihanlar tamamilə ingilis dilindədir. Bundan əlavə SAT 2 imtihanında isə tamamilə fənlər, fən yönümlü olur. Bunlar dil üzrə də olur. Məsələn, ingilis dili, italyan, fransız, yunan və çin dillərində imtihanlar, kimya, fizika, biologiya, riyaziyyat və tarix imtihanları da keçirilir. Ayrı-ayrı imtihanlardır. Top universitetlər olduğu üçün bu SAT balını qəbul edənlər daha çox 800 bal üzərindən 600, minimum 600 bal qəbul edirlər. SAT imtihanı hal-hazırda eyni zamanda Türkiyənin top universitetlərində də qəbul olunur, tələb edilir hətta. Bu top universitetlərə daxildə Orta Doğu Teknik Universitesi, İstanbul Teknik Universitesi, Bilkent Universiteti və eyni zamanda Boğaziçi Universiteti daxildir. Və bu top universitetlərdə adətən 1600 bal üzərindən 1200 bal tələb edilir və onu da nəzərinizə çatdırım ki, riyaziyyatdan 800 baldan 680 balı toplamaq lazımdır. Ki artıq nəticə artıq yaxşı olsun, bəli, çünki rəqabət böyük olur. Çox gözəl. Hörmətli izləyicilərimiz, SAT imtihanı haqqında məlumatı Günay xanım verdi və nəzərinizə çatdırmaq istərdim ki, SAT imtihanı ilə əlaqəli hər hansı bir sualınız yaranarsa, istərsə SAT, istərsə YÖS imtihanı ilə əlaqəli, ekranlarınızda gördüyünüz, yəni efir əsnasında gördüyünüz Marmara qrupun əlaqə vasitələrindən istifadə edə bilərsiniz ki, ətraflı cavablarınızı da verdiyiniz suallarla təmin etsinlər. Nigar xanım, eyni zamanda istərdim YÖS imtihanı haqqında da ətraflı məlumat verək.
Bəli, bizim izləyicilərimiz YÖS imtihanını artıq çox gözəl bilirlər. Çünki illərdir bu günümdə Türkiyədə təhsil almaq üçün müraciətlər çoxdur. Amma istərdim daha dərindən ətraflı məlumatı sizdən alaq. İlk öncə onu qeyd edeyim ki, bəhs eləmişdim Qazi Üniversitində Ankara'da təhsil aldığımı. Mən özüm də vaxtilə YÖS imtihanını hazırlaşmışam, bu yoldan keçmişəm. YÖS imtihanı nəticəsi ilə Qazi Üniversitində daxil olmuşam. Amma hal-hazırda Qazi Üniversiteti SAT ilə qəbul götürür, YÖS ilə yoxdur. Vaxtilə mənim vaxtımda mərkəz, yəni tək bir mərkəzə bağlıydı bütün universitetlər və orada o tək bir mərkəzin qoyduğu qaydalara uyğun olaraq olurdu. YÖS imtihanının daxili nədən ibarətdir. Amma hal-hazırda bunu 2011-ci ildən bəri hətta desək, 7 ildən bəridir ki, 7-8 ildən bəridir ki, bu imtihan hər universitetin öz ixtiyarına verilib, yəni imtihanın çətinlik səviyyəsi də, imtihanın hansı suallardan ibarət olacağı da əsasən 90 dəqiqəlik bir imtihandır və 80 sualdan ibarətdir. 35 riyaziyyat, 45 məntiq olur, amma bəzən bəzi universitetlər 30 riyaziyyat 5 əndəsədən də ibarət eləyə bilər və ya sualların səviyyəsini də özləri müəyyənləşdirə bilərlər. YÖS imtihanı haqqında başqa nə deyə bilərəm? Yabancı uyruqlu öyrənci sınavıdır, yəni açılımın desək və harda ki, Türkiyədə keçirilir, Trabzonda da girə bilərlər imtihana, Ankara'da da girə bilərlər, bir çox böyük şəhərlərdə Türkiyədə imtihanlara qatıla bilərlər. Ancaq bəzi universitetlər var ki, İstanbul Universiteti, Ankara Universiteti, Atatürk Universiteti, Ege Universiteti, məsələn, bunlar Bakıda keçirdirlər öz imtihanlarını və tələbələr üçün yəni getmək ehtiyacı olmur. Burada imtihanlara qatıla bilərlər. Minimum bal, yəni belə deyim, baraj, o keçmə balı 40 baldır. Yəni 40 balı əldə edən tələbələr istədikləri universitetdə, ixtisaslarda təhsil ala bilərlər. Ancaq tibb üçün yəni ən azı 98 bal olmalıdır. Tibbdə niyə? Bildiyiniz kimi daha keyfiyyətli keçirildiyi üçün Türkiyədə dərslər, nəzəriyyə olsun, praktika olsun, xəstəxana araşdırma bölmələri olsun. O yüzden daha yüksək bal tələb olunur və tibb mövzusunda həm də mühəndislik ixtisasında rəqabət çox böyükdür. Maksimum bal 100 bal olur. 100 bal toplayan nadirən tələbələr olur. Belə, sizin hansı Amma sualınız var mı? Amma ümidəm ki, sizin tələbələriniz, namizədləriniz arasında o balı toplayan şagirdlərimiz olmuşdur. Hörmətli izləyicilərimiz, qeyd edim ki, 2 iyun tarixində Marmara qrupun YÖS imtihanının sınaq imtihanı təşkil edəcək. Bakı şəhərində böyük bir və möhtəşəm bir imtihan olacaq, hətta hədiyəli bir imtihan olacaq. Təbii ki, hazırda ağlınızda belə bir sual yarana bilər ki, mən Bakıda deyiləmsə, bölgədən müraciət etmək istəyirəmsə, nə etməliyəm? Bunun üçün Marmara qrupun bölgələr üzrə də əməkdaşları var, yəni şöbələri var. Siz elə ekranlarımızda gördüyünüz nömrələrlə əlaqə saxlayaraq birbaşa region olaraq nümayəndəliyin nömrəsini alıb birbaşa əlaqə saxlaya bilərsiniz ki, hər hansı bir sualınızı da yönləndirə bilərsiniz. 2 iyun tarixində mütləq şəkildə imtihanda iştirak edin, çünki 1-ci, 2-ci, 3-cü yerin qaliblərinə çox gözəl hədiyələr var. 1-ci yerin qalibinin hədiyələrini sadalamaq istərdim ki, bütün təhsil alacağı müddət ərzində, istər bakalavr 4 il ərzində, istər magistr 2 il ərzində Marmara qrup təhsil xərclərindən tutmuş bütün yerləşdirmə, miqrasiya, yəni bütün rüsumlardan azad edir, bütün xərcləri Marmara qrup öz öhdəsinə götürür. Eyni zamanda 1-ci yerin qalibinə isə gediş-dönüş biletləri ilə də il ərzində təmin etməkdədir. Günel xanım, istərdim, ümumiyyətlə, Azərbaycan reallığını nəzərə alsaq, hər birimiz cibimizin xərcinə uyğun addımlar atmağı düşünürük. Yəni, illik təhsil haqlarından biraz məlumat verəsiniz və ən çox seçilən ixtisaslardan danışaq biraz. İllik təhsil haqları universitetlərə və ixtisaslara görə dəyişir. Dövlət universitetlərində illik təhsil haqqı 300 min manat arasında dəyişir. Özəl universitetlərdə isə bu məbləğ biraz yüksəkdir. Ümumiyyətlə, fakültə olaraq isə fakültələr tibb fakültəsi və tibblə bağlı olan bütün fakültələr mövcuddur. Memarlıq fakültəsi, sonra biznes ümumiyyətlə, maliyyə fakültəsi, mütəxəssisliyi, kompüter mütəxəssisliyi və TV, televizor və radio təhsili də mövcuddur. Ən çox seçilənlər, bəli, yəni top 10-a daxil olan ixtisaslarımız bunlardır.
Marmara Qrup Xaricdə Təhsil Mərkəzi 2011-ci ildən bəri fəaliyyət göstərən Azərbaycanın ən böyük təhsil şirkətlərindən biridir. Hər il yüzlərlə tələbənin Türkiyə, Avropa, Amerika Birləşmiş Ştatlarında təhsil almasında xidməti olan Marmara Qrup şirkətinin əsas hədəfi insanlara keyfiyyətli və etibarlı xidmət verməkdir. Bunun üçün fəaliyyət göstərən komandamız xaricdə təhsil almış peşəkar kadrlardan təşkil olunub. Abituriyent və tələbənin qəbulundan sonra onun bütün sənədləşmə, miqrasiya və qarşılanma xidmətini verən mərkəzimiz bunun üçün dünyanın bir sıra ölkələrində nümayəndəlikləri malikdir. Hər zaman güvən prinsipini öndə tutan Marmara Qrup bizə müraciət edən valideyn və tələbələrin etimadını qazanaraq fəaliyyətini günü-gündən genişləndirməyə davam edir. Sizin də xaricdə təhsil seçiminiz Marmara Qrup olsun. Marmara Qrup, hər zaman sizinlə. Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın. Mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən, arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Bombani şirkəti məişət və mətbəx texnikası üzrə ən yüksək səviyyədə ixtisaslaşmış Avropa istehsalçılarından biridir. Bizim istehsal sahəmiz İtaliyanın Modena şəhərində yerləşir. Xüsusi rənglər, xüsusi texnoloji emal, iki qat mina örtük tələb edir. Yalnız bu cür emal üçün mükəmməl texnologiyaya malik olan şəxs boyamanın bütün səth boyu, qüsursuz keyfiyyətinin və eyni effektinin təmin edilməsinə zəmanət verir. Bombani bişirmə panellərinin istehsalına 1959-cu ildə başlamışdır. Bu isə o deməkdir ki, şirkət məişət və mətbəx avadanlıqlarının istehsalı sahəsində 50 ildən artıqdır ki, ənənəsinə sadiq qalaraq təhlükəsizliyi qorumaqdadır. Hər zaman mütəmadi olaraq texnologiyaların təkmilləşdirilməsi, məhsulun model sırasının və dizaynın genişləndirilməsi yolu ilə inkişaf edir. Əsl İtalyan markası Bombani təqdim edir. Özünə məxsus dizayn, özünə məxsus üslub, mətbəx texnikasında Bombani bir ilk olub. Bombani əsl İtalyan, o əsl İtalyan, o əsl İtalyan markası. Əsl keyfiyyəti bilənlər üçün ətraflı məlumat bombani.az saytında. Şirkəti məişət və mətbəx texnikası üzrə ən yüksək səviyyədə ixtisaslaşmış Avropa istehsalçılarından biridir. Bizim istehsal sahəmiz İtaliyanın Modena şəhərində yerləşir. Xüsusi rənglər, xüsusi texnoloji emal, iki qat mina örtük tələb edir. Yalnız bu cür emal üçün mükəmməl texnologiyaya malik olan şəxs boyamanın bütün səth boyu, qüsursuz keyfiyyətinin və eyni effektinin təmin edilməsinə zəmanət verir. Bombani bişirmə panellərinin istehsalına 1959-cu ildə başlamışdır. Bu isə o deməkdir ki, şirkət məişət və mətbəx avadanlıqlarının istehsalı sahəsində 50 ildən artıqdır ki, ənənəsinə sadiq qalaraq təhlükəsizliyi qorumaqdadır. Hər zaman mütəmadi olaraq texnologiyaların təkmilləşdirilməsi, məhsulun model sırasının və dizaynın genişləndirilməsi yolu ilə inkişaf edir. Əsl İtalyan markası Bombani təqdim edir. Özünə məxsus dizayn, özünə məxsus üslub, mətbəx texnikasında Bombani bir ilk olub. Bombani əsl İtalyan, o əsl İtalyan, o əsl İtalyan markası. Əsl keyfiyyəti bilənlər üçün ətraflı məlumat bombani.az saytında. Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın. Mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru
bizimlə addımla. Özünə güvən. Arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Bayaq bir gözəl söz işlətdiniz ki, mən özüm də Türkiyədə təhsil almışam. Təbii ki, bizim izləyicilərimiz arasında hələ də tərəddüddə olan valideynlərimiz var ki, mən qızımı göndərə bilərəmmi? Hər zaman bu önəmli bir faktordur. Oğlan uşağını göndərirlər də asanlıqla, amma qız da biraz düşünür və tərəddüd edirlər. Bir Türkiyədə təhsil almış, gəlmiş heyətiniz olaraq, heyətiniz adından bir istərdim çıxış edəsiniz. Yaşam xərclərindən danışaq və yaşamın necə əlverişli olmasından danışaq ki, izləyicilərimiz arasında da artıq tərəddüdlər yaranmasın. Təbii ki, Azərbaycanın hər bir tərəfindən tələbələr, tələbə namizədləri valideynləri ilə gəlirlər. Əksərən dediyiniz kimi, çox doğru analiz eləmişsiniz, dediyiniz kimi o sual gəlir ki, bəs qızımı mən necə göndərim, necə olacaq, harada qalacaq, yaxşıdırmı, qızım sən getmirsən, necədir? Bu suallara çox, necə deyim, qarşılaşırıq. Dediyim şey olur ki, bir kərə yataqxana və qalma işidir əsas problem. O işdə çıraq oluruq, yəni yollarına işıq oluruq. Deyirik ki, yataqxananı ayarlayırıq, necə tənzimləyirik, hansı yataqxanadır, hansı daha əlverişli olar universitetə yaxınlığı baxımından, həm ciblərinə uyğun, həm necə deyim, onlara rahatçılıq, daxili narahatçılıqlarını gidərəcək şəkildə seçməyə çalışırıq. Ev istəyirlərsə, onlara, məsəl üçün, qızdırsa, iki rəfiqə tapırıq bizim vasitəmizlə, məsələn, eyni universiteti, eyni bölgəni. Təbii ki. Məsələn, deyək ki, Ankara Universitetini seçiblər və eyni bölgədə qalacaqlar və bir-birindən xəbərsiz üç namizəddir. Evdə qalmaq istəyirlər, yataqxana hər insan istəməyə bilər, evdə qalmaq istəyirlər. O zaman biz onları bir-birinə əlaqələndiririk, daha rahat olsun deyə. Qalma xərcləri də belə deyim, indi mənim vaxtımla hesablamayaq, mənim vaxtımda təbii hər şey çox fərqli idi qiymət olaraq da. İndi 200 manatdan yataqxanalar başlayır, 90-110 manat arası evlər, yəni 3 nəfər qalırlarsa, hər adamın başına o qədər düşür pul. Bunun daxilində də böyük şəhərlərdə maksimum yaşam xərcləri 500 manat olur. Yəni, böyük şəhərlərin yataqxanaları, oradakı qiymətlər də, indi bilirsiniz, məsələn, Bakı fərqlidir, Saatlı fərqlidir, Sumqayt, bəli. Orada da böyük şəhərlər, Ankara, İstanbul, İzmir, yəni orada biraz qiymətlər daha fərqli olur böyük şəhər olduğu üçün. 500 manat maksimum onlara hal-hazır ki dönəm üçün danışıram, yetərli olacaqdır. Dediyim kimi, valideynləri də əmin eləməyə çalışırıq ki, biz onların yanındayıq, bayaq dediyim kimi, 5 il müddətincə əlaqə saxlayacaq, hər hansı problemi, yəni orada əməkdaşlarımız da var, belə deyim, mən buradan telefon və mail vasitəsilə demirəm bu işi həll elə, orada direkt əməkdaşlarımıza yönəldirik, Türkiyənin hansı bölgəsi olursa olsun və rahatlıqla problemləri həll eləməyə çalışırıq. Aha, aydın, Nigar xanım, bayaqlarım bir mövzu var idi, ağlıma taxıldı. Deməli, Günel xanım Marmara qrupun ümumi vəd etdiyi proseslərdən danışdı, lakin imtihan mövzusu ortaya düşdü, YÖS və SAT imtihanları. Tutaq ki, bir tələbə namizədi, SAT və yaxud da YÖS-dən hər hansısa bir nəticəni göstərib, yəni üstün bir nəticə göstərib və qəbul üçün sizə müraciət edib. Bu zaman sizlər, yəni Marmara qrup olaraq nəyi vəd edirsiniz bizim o namizədimizə? Təbii ki, YÖS və SAT nəticəsini əldə etmiş tələbə niyə gəlməlidir Marmara qrupa? Yəni, özü də gedib müraciət eləyə bilər, seçə bilər, belə bir sual yaranır. Amma ki, belə fikirləşək ki, mən həmişə deyirəm, bunu dostlar arasında olanda da çox vurğuluyuram ki, yəni imtihana hazırlaşmaq nə qədər vacibdirsə, nəticə əldə eləmək nə qədər vacibdirsə, seçim bölməsi ondan bir iki qat daha vacibdir. Çünki çox az bal əldə eləmiş, az nəticə əldə eləmiş tələbə bəzən çox yaxşı seçimlə, çox yaxşı universitet, çox yaxşı ixtisasa yiyələnir və çox yaxşı kariyera qura bilir. Amma bəzən çox yüksək nəticə əldə eləmiş tələbə bunu səhv seçimlərdən dolayı, səhv sıralamadan dolayı, səhv universitetdən dolayı gedib istədiyi yerdə oxuya bilmir, bir il daha hazırlaşır. Bu kimi problemlər ortaya çıxır. Biz nəyi vəd edirik? Biz 7 illik peşəkarıq. Professionalca bu işi bilirik. Hara yönləndirməli, hansı universitet, hansı ixtisas, bu tələbə hansı ixtisası istəyir, hansı ixtisas, hansı universitetdə daha yüksək səviyyədədir və balına uyğundurmu, ilk keçişdən keçə biləcəkmi, yoxsa necə deyim, aylarca, bəlkə də illərcə hazırlaşdığı, streslə, ümidlə hazırlaşdığı imtihan nəticəsizmi qalacaq? Bunları daha çalışırıq ki, qarşılığını verək, yəni bəhrəsini görsünlər. Belə deyək, Dövlət İmtihan Mərkəzinin imtihanından nəticə əldə edən tələbələr
doğru seçim olmadığı zaman ümitsizliğe qapıla bilirlər. Yəni ballar var, nəticələr var, amma doğru seçim olmur. Gedirlər, kimlərə müraciət edirlər? Ya müəllimlərinə deyirlər, nəyi seçə bilərəm, necə eləyə bilərəm, ya ətrafdan eşidirlər. Biz isə bunun professional adresi ünvanıyıq. Yəni gələcəklər SAT balı toplamışlar, YOS balı nəticəsi əldə etmişlər, müraciət edəcəklər, istəklərini deyəcəklər, uyğun bir şəkildə orta məxrəcə gələrək onlar üçün ən yaxşısını etməyə necə deyim, söz veririk, vəd edirik, xidmətlərindəyik yəni. Aydındır. Hörmətli izləyicilər, yəni qısa olaraq bunu deyim ki, Marmara Group sizə bu yolda, ümumiyyətlə, xaricdə təhsil yolunda düzgün addımlamağa yol göstərəcəyinə zəmanət verir, söz verir. Və hörmətli izləyicilərimiz, unutmadan bir faktı da qeyd edim ki, övladınızı xaricdə təhsil müəssisəsi olsun, istərsə hər hansı bir hazırlıq bu müəssisəsi olsun, yönləndirdiyiniz zaman həmin müəssisəni mütləq şəkildə araşdırın, həmin müəssisənin rəsmi şəkildə fəaliyyətini aydınlaşdırın, ondan sonra əməkdaşlıq etməyə çalışın. Hörmətli izləyicilər, elə bu məqamda istərdim Günel xanıma yönlənək və deyək ki, ay Günel xanım, baxın, uşaqlar gəldi, sizinlə müqavilə bağladılar, göndərdiniz Türkiyəyə, nə bilim, başqa dövlətlərə, Kanadaya. Bəs bunun sonrası necə, hansı mərhələlər aparılır, necə gedir? Uşaq orada 4 il ərzində atasız, yəni valideynlərdən kənarda, qohumdan, tanışdan kənarda olur. Hər hansı bir insan faktorudur, hər hansı bir problemlə qarşılaşma imkanı var. Bu məqamlarda sizlər nə kimi kömək edə bilərsiniz? Ümumiyyətlə, kimə müraciət etməlidir tələbəmiz? Biz qəbula alandan sonra, yəni qəbula aldıq, bitdi, tələbə artıq getdi. Hər şey qaydasındadır demirik, onları 4 il müddətində və ya təhsil müddətlərində nə qədərdirsə o müddət ərzində yəni biz onları takib edirik. Ümumiyyətlə, tələbənin daha sonra qeydiyyatını biz aparırıq, qarşılama, sonra ora qədər çatdırılma. Bakalavr tələbələri üçün xüsusilə avtobuslarla aparırıq və hamısı birlikdə olurlar. Daha sonra orada yataqxananın tapılması, kirayə evlərinin tapılması, onların yerləşdirilməsi, onların bütün Türkiyədə aparılacaq sənədləşdirmə işlərinin hamısını biz görürük və ümumiyyətlə təhsil müddətləri ərzində də əgər bir problemləri olarsa, bizə müraciət, hər hansı bir problemlərində bizə müraciət edə bilirlər və biz onlara problemlərini həll etməkdə kömək edirik. Aydındır, Günel xanım, toplu şəkildə siz tələbələrimizi apardınız. Orada mı başlayırsınız siz yataqxana axtarmağa, ev axtarmağa, yoxsa artıq buradan onun təminatı həll olunur mu? Xeyr, buradan artıq onun təminatı həll olunur. Artıq burada əgər ev tapılmalıdırsa, evlərə də yerləşdirilmə həll olunur və tələbələr artıq bir-birlərini tanıyırlar. Daha sonra isə yataqxanalarda da yenə eyni şəkildə yataqxananı istəyənlər də yataqxanaları artıq orada hazır olur. Təşəkkürlər. Hörmətli izləyicilərimiz, efir əsnasında, yəni studiya şəraitində işıqlandıra bilmədiyimiz hər hansısa bir mövzudan sualınız yaranırsa, efir əsnasında sizə təqdim etdiyimiz Marmara Qrupun əlaqə vasitələrindən, istər telefonlarından, istərsə də digər əlaqə vasitələrindən əlaqə yaradaraq sualınızı yönləndirə bilərsiniz ki, Marmara Qrupun peşəkar heyəti sizin suallarınıza ətraflı cavab versin. Marmara Qrup Xaricdə Təhsil Mərkəzi 2011-ci ildən bəri fəaliyyət göstərən Azərbaycanın ən böyük təhsil şirkətlərindən biridir. Hər il yüzlərlə tələbənin Türkiyə, Avropa, Amerika Birləşmiş Ştatlarında təhsil almasında xidməti olan Marmara Qrup şirkətinin əsas hədəfi insanlara keyfiyyətli və etibarlı xidmət verməkdir. Bunun üçün fəaliyyət göstərən komandamız xaricdə təhsil almış peşəkar kadrlardan təşkil olunub. Abituriyent və tələbənin qəbulundan sonra onun bütün sənədləşmə, miqrasiya və qarşılanma xidmətini verən mərkəzimiz bunun üçün dünyanın bir sıra ölkələrində nümayəndəlikləri malikdir. Hər zaman güvən prinsipini öndə tutan Marmara Qrup bizə müraciət edən valideyn və tələbələrin etimadını qazanaraq fəaliyyətini günü-gündən genişləndirməyə davam edir. Sizin də xaricdə təhsil seçiminiz Marmara Qrup olsun. Marmara Qrup, hər zaman sizinlə. Siz bütün işləmləri bitirdiniz, uşağımız getdi orada, 4 il təhsilini aldı, bakalavr təhsilini və yaxud da magistr təhsilini bitirdi, gəldi öz dövlətimizə, vətənimizə, artıq burada iş həyatına qatılmalıdır, iş həyatında addımlar atmalıdır. Bu zaman nə tələb olunur,
aldığı diplomun Azərbaycanda, yəni Nazirlik tərəfindən təsdiqlənilməsi. Bu yöndə şagirdlərimizə nə kimi tövsiyə verərsiniz və yaxud da Marmara qrupun bu yöndə şagirdlərimizlə bərabər, daha doğrusu tələbələrimizlə bərabər atdığı addımlar, yəni mərhələ-mərhələ hansılardır? Ondan istərdim danışaq, Nigar xanım. Yəni, dünyada da, bütün yerlərdə də, Türkiyə daxil olmaqla, tanınan öz bölgəsində, şəhərində lazımı icra orqanları tərəfindən tanınan universitetləri apostillə legallaşdırırlar. Apostillə legallaşdırıldıqdan sonra, yəni Türkiyədə buna vali deyilir, valilikdə legallaşdırırlar. Legallaşdırdıqdan sonra tələbə gəlir Bakıya, nədir? Təhsil Nazirliyinin akreditasiya şöbəsinin səhifəsinə. Hər hansı bir nümayəndə ilə birə-bir görüşmə olmadan, elektron şəkildə bütün sənədləri ora yüklədikdən sonra harca bir ay, bir-iki ay müddətində təsdiq olunmasını gözləyir. Əgər təhsili ingilis dili, fransız dili və yaxud da hər hansı başqa bir xarici dildədirsə, onun üçün bir 10-15 dəqiqəlik müsahibəyə çağırılır, yəni Təhsil Nazirliyi tərəfindən bu tarix verilir və orada 10-15 dəqiqəlik dili nə qədər bilir, bu dildə təhsil alır, dilə nə qədər hakimdir, onu da müəyyənləşdirdikdən sonra diplomun təsdiqi tamamı əllərində olur. Aydındır. Bəs Nigar xanım, bizi izləyən izləyicilər arasında, baxın, Günay xanım, siz də sualımıza qoşula bilərsiniz cavab olaraq, izləyicilən izləyicilər arasında belə bir sual yarana bilər ki, SAT, USF olan bu imtihanın nəticəsi ilə qəbul olan uşaqlarımızın diplomu tanındı. Bəs atistatla qəbul olmuş uşaqlarımızın, yəni abituriyentlərin, tələbə namizədlərinin diplomunun tanınması hansı mərhələlərlə aparılır və orada hansı faktorlardan belə deyək də istifadə olunur? Buyurun. Atistatla təhsildə, atistatla təhsil almış hər bir gəncində, tələbənin də diplomu tam olaraq tanınır. Bu prosedurlarda heç bir fərqlilik yoxdur, yenə eyni şəkildə müraciət olunur, müsahibədən keçirilir və tam olaraq diplomları tanınır. Yəni, atistatla və ya SAT ilə, YÖS-lə qəbul almağın heç bir fərqi yoxdur. Əgər Türkiyədə bu universitet apostillə təsdiqlənmiş, tanınmış universitetsə, Azərbaycanda da tanınır. Bəli, bəs belə bir məqam var. Apostillə təsdiqlənmə məqamı, bu legallaşdırma məqamı. Bunu bizim tələbəmiz, yəni artıq Azərbaycandan kənarda 4 il vaxtını keçirmiş, təhsilini almış bir nəfər bilməmə şansı böyükdür. Bu yolda siz yəqin ki, artıq mərhələli şəkildə nəyin hansı zamanda olacağını... Dediyimiz 4 il izləmə söhbəti nəzərə çarpır. Yəni, dediyimiz kimi, hansı ki, deyirik 4 il, 5 il biz onları izləyirik, o yöndə hər hansı bir çətinlik, o mərhələlərdə çətinlik çəkirlərsə, bilmirlərsə, xəbərsizdirlərsə, deyək ki, yönləndiririk. Yəni, gələndən sonra o təsdiqləmə işlərində də kömək edirik. Sadəcə bizimlə əlaqə qurmaları, bizə problemlərin nə olduğunu demələri yetərlidir. Aydındır. Və istərdim ki, xaricdə təhsilini almış, bitirmiş və gəlmiş, artıq xaricdə təhsil üzrə məsləhətçilik etmiş şəxs olaraq hər ikinizdən də və ən əsası Azərbaycan reallığı üçün qadın olaraq hər ikinizdən də bizim izləyicilərimizə, yəni izləyicilərimiz arasında gələcəkdə sizin həmkarınız ola biləcək namizədlərimizə nə kimi tövsiyələriniz ola bilər, haradan başlayıb, harada bitirmələri daha məqsədə uyğundur. Günay xanım, sizdən başlayaq. İlk öncə tamamilə rahat olmaqlarını, yəni qorxmamaqlarını tövsiyə edirəm. Çünki təhsil uğrunda xərclənən hər bir əmək, təhsil uğrunda xərclənən hər bir maddiyyat da deyim, hətta iki qat xeyirlə bizə gəlir. Və təhsilin almağın, yəni təhsil almaqda heç bir qorxulu bir şey yoxdur. Türkiyə özəl olaraq da, Türkiyə artıq bizim dilimizə də, dinimizə də və mədəniyyətimizə də çox yaxın olduğu üçün tam olaraq bizə də güvənərək təhsillərini davam etdirə bilərlər. Təşəkkürlər. Nigar xanım? Bunu da vurğulayım ki, son sözümü demədən öncə, dünən Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan yenə oldu. Yenə dediyim kimi zəif nəticə əldə etmiş tələbələr, tələbə namizədləri ola bilər. Yenə onlar da bizə müraciət edə bilərlər atestatla. Onları da Türkiyənin öndə gələn gözəl, prestijli universitetlərinə istədikləri ixtisaslara yerləşdirə bilərik şirkətimiz olaraq. Yəni, YÖS və SAT-dən bəhs etdik, amma atestatla da qəbulu hər zaman tələbələrə, tələbə namizədlərinə açığıq. Bundan sonra nə deyə bilərəm?
dedi ki, təhsilə yatırılan, Günel xanım dedi ki, təhsilə yatırılan pul, maddiyyat, sərmayə hər zaman iki qat gəlir. Bəli, eyniylə qoşuluram və düşünürəm ki, necə biz hər zaman nə deyirik, sağlamlıq, can sağlığı üçün. Bu da ruhun qidasıdır deyə düşünürəm, elm, təhsil. Yəni, insan elmləndikcə, təhsilləndikcə ruhu bəslənir və daha kamilləşmiş, daha tamlanmış, bütünləşmiş olaraq həyatına davam edir. Ona görə də kesinlikle təhsil üçün aparılan heç bir mübarizə, heç bir necə deyim, sərmayə olaraq da verilən əmək qarşılıqsız qalmır, özümüzdən görürük və valideynlərə, tələbə namizədlərinə nə demək istəyirəm? O, hansı ki qorxuları var, ofisimizə gəlirlər, bəzən deyirlər ki, həqiqətən getməyə dəyərmi qızım, həqiqətən getsinmi, nə bilim, çox bahalıdır, belə deyilədir. Bu kimi problemlər onları narahat eləməsin, onları bu düşündürsün ki, övladım təhsil alacaq, təhsil alandan sonra təhsilli bir şəkildə kariyera mərhələlərini sürətlə keçəcək, formalaşmış olacaq, öz ayaqları üstündə durmuş olacaq. Yəni, bunlar daha önəmli suallardır əslində. O daxili narahatçılıqlar keçici müvəqqəti problemlərdir. Bəli. Daha sonraki o şeydə müddəalara yönəlsələr onlar üçün daha yaxşı olar deyə düşünürəm. Hər ikinizə təşəkkür edirəm. Hörmətli izləyicilərimiz, sizə iki məsləhətim olacaq. Birinci məsləhətim övladınızın hansı təhsil müəssisəsində təhsilini davam etdirməsi, düşünürsünüzsə o təhsil müəssisəsinin mütləq şəkildə rəsmi qaydada fəaliyyətini aydınlaşdırın, araşdırın. Ondan sonra müraciətinizi edin. İkinci məsləhətim, hörmətli valideynlər, övladlarımızı azad şəkildə böyütməyə və özlərinin böyüməyinə biz mane olmayaq. Hər zaman, belə deyək, azad olsunlar və azad düşünsünlər. Çünki gələcəkdə onlar bizsiz qalacaqlar və bizsiz olaraq öz iş həyatlarına atılacaqlar. Bu zaman azad düşüncələri onların hər zaman köməyinə gələcəkdir. Sonda bunu demək istərdim. Təhsilin yaşı yoxdur. İstədiyiniz zaman, istədiyiniz vaxt təhsilə yönələ bilərsiniz və təhsilinizi davam etdirə bilərsiniz. Təhsil insanın ömrünün sonuna qədər tərk etməyən mirasıdır. Hər zaman onun qayğısına qalmağı düşünməliyik. Və diqqətlə çatdırım ki, 2 iyun tarixində Marmara qrupun Bakıda keçirəcəyi YÖS imtihanının sınav imtihanında iştirak etməyi unutmayın. Çünki Marmara qrup 1-ci, 2-ci və 3-cü yerin qaliblərinə çox gözəl və çox böyük bir məbləğdə hədiyələr düşünür. Elə 1-ci yerin qalibinin hədiyələrini sadalamaq istərdim ki, təhsil müddəti boyunca 4 illik təhsil xərclərindən tamamilə azad edir. Bütün xərclərinizi miqrasiya, istər yataqxana, yəni hər bir rüsumlardır, öz öhdəsinə götürür Marmara qrup. Bundan savayı hər ay 400 Türkiyə lirası təqaüd ödəyir həmin şagirdə və eyni zamanda il ərzində gediş-dönüş bileti ilə də təmin etməkdədir Marmara qrup. Və diqqətinizə çatdırım ki, bu günlərim studiyamızda Marmara qrupun heyəti idi. Həm söhbətlərim isə xaricdə təhsil üzrə mütəxəssislər Nigar xanım Məmmədli və Günel xanım Bilalova idi. Bizdən isə bugünlük bu qədər. Sağ olun, gələn görüşədək. Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın. Mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən, arzularını reallaşdır. Təhsilinizin bələdçisi.